Efirdə Telegraf.com-un 15.00-a olan xəbər buraxılışıdır. Günün bu saata olan mühüm xəbərlərini təqdim edirik. Horadiz istiqamətində əks hücum cəhdinin qarşısı necə alındı? ABŞ baş qərargah rəisindən şok etiraf. İtkin düşən daha bir həbçinin meyti tapıldı. İrandan Azərbaycanla bağlı açıqlama. Gürcüstana qayıdan Saakaşvili meydan oxudu. Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Bütün döyüşlərə rəhbərliyi Ali Başkomandan İlham Əliyev edirdi. Düşmən oktyabrın 7-8-də Horadiz istiqamətində əks hücuma keçmişdi. Amma bizim hərbçilərimizin şücayəti sayəsində onlar ağır itkilər verdi və geri çəkildilər. Telegraf.com-un xəbərinə görə bunu Müdafiə Nazirliyinin əməkdaşı Polkovnik Elşad Əbilov Bakı Kongres Mərkəzində Nəsillərin Görüşü adlı konfransda deyib. Onun sözlərinə görə Azərbaycan xalqının ordusuna göstərdiyi diqqət unudulmazdır. Stat. Döyüşdə general, əskər, zabit söhbəti yox idi. Hamı döyüşçü idi. Amma erməni ordusunda zabitlər əskərlərini atıb qaçırdılar. Ermənistan ordusunda minlərlə fərari var idi. İndi onlara qarşı cinayət işləri açılıb. Amma Azərbaycan ordusu hər gün irəli gedirdi. Hər bir vətəndaş ordu sıralarına qoşulmaq istəyirdi. Statın sonu. Əfqanistanda 20 illik müharibədən məğlub olduq. Bunu ABŞ baş qərargah rəisi general Mark Milley deyib. Hamımıza aydın olan budur ki, Əfqanistandakı müharibə istədiyimiz kimi bitmədi. Taliban Kabildə hakimiyyəti ələ keçirdi. Bu son 20 günün, hətta 20 ayın itkisi deyildi. Uzun illərdən bəri verilən faciəvi qərarların nəticəsiydi, general bildirib. Bununla belə Mark Milley Əfqanistana müdaxilənin səbəbi olan Əl-Qaidə terror təşkilatına qarşı Amerikanı müdafiə edə bildiklərini deyib. Stat. Amma müharibənin sonu istədiyimiz kimi alınmadı. Baş verənlərdən dərs almalıyıq. Statın sonu. Həm 1-ci Qarabağ müharibəsində, həm də 2-ci Qarabağ müharibəsində itkin düşən şəhidlərimiz var. Bunu jurnalistlərə açıqlamasında baş prokuror Kamran Əliyev deyib. 1-ci Qarabağ müharibəsində 4000, 2-ci Qarabağ müharibəsində isə 7 nəfər şəxs itkin düşüb. Son günlər müharibənin baş verdiyi ərazilərdən daha bir meyit tapılıb. Hazırda identifikasiyası üzrə işlər davam etdirilir. DNT analizləri götürülür. Çox güman ki, itkin düşənlərin sayı 6-ya düşəcək. Bununla bağlı bizim adiyyəti qurumlarla əməkdaşlığımız davam edir. O vurğulayıb. Azərbaycanla anlaşmazlıqlar və fikir ayrılıqları olarsa, bunları diplomatik yolla həll edəcəyik. Bunu İranın Daxili İşlər Naziri Əhməd Vahidi deyib. Azərbaycanla anlaşmazlıqlar və fikir ayrılıqları olarsa, bunlar diplomatik yollarla həll ediləcək. İran qonşuları ilə dostluq münasibətlərinə xüsusi önəm verir. Yeni hökumətin siyasətində qonşularla münasibətlər bizim üçün prioritetdir və biz onlarla dostluq münasibətlərini qoruyacağıq. Biz həmişə bəyan etmişik ki, bütün qonşu ölkələrlə və Azərbaycanla dostuq, nazir bildirib. O, bəzi ölkələrin İranla Azərbaycan arasındakı münasibətləri pisləşdirməyə çalışdıqlarını söyləyib. Gürcüstana qayıtması xəbəri yayılan eks-prezident Mixail Saakaşvili ilk açıqlamasını verib. O, Gürcüstan hakimiyyətinə qarşı mübarizədən geri çəkilməyəcəyini bildirib. Hamımız başa düşməliyik ki, Gürcü arzusuna səs vermək Gürcüstan üçün ölüm hökmünün imzalanması demək olacaq. Ona görə də oktyabrın 2-sində hamımız Gürcüstanı xilas etmək üçün seçkiyə getməliyik. Biz oktyabrın 3-ündə səhər seçkinin nəticələrini müdafiə etmək üçün Gürcüstanın hər yerindən Tiflisə yürüş edəcəyik. Mən də bu karvanlardan birinə qoşulacağam. İstəyim odur ki, sütunlar çox və güclü olsunlar ki, məni dayandıra bilməsinlər. Əgər qəsbkar hökumət məni əvvəllər həbs etməyi bacarmışdısa, indi öz gücümüzü daha da artırmalıyıq. Nə olur olsun, geri çəkilməyəcəyim və ümid edirəm ki, siz də geri çəkilməyəcəksiniz, Saakaşvili bildirib. Mixail Saakaşvili səhər saatlarında Gürcüstana qayıtdığını açıqlayıb. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.